Bu gün Bakı Ağır Cinayətlər Məhkəməsində müsavat üzvü Azad Həsənovun məhkəmə prosesinin keçirilməsi nəzərdə tutulmuşdu, lakin məhkəmə prosesi təxirə salındı. Prosesi izləməyə gələn Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər, AXCP lideri Əli Kərimli və müsavat başqanı Arif Hacılı proseslə bağlı fikirlərini bölüşüblər. Tam bir biabırçılıqdır və keçən dəvə də mən demişdim, cəmiyyətin mənzərəsidir bu. Yəni, bir günahsız insanı, bir ləyəqəti, azad insanı, adı da azad olan bir insanı həbs ediblər və bu həbsə əsaslandırmaq üçün yüzlərlə hakimiyyətin məmuru yalan danışmaqla məşğul. Polislər yalan danışıb, onu narkotiklə günahlandırıblar, halbuki tam yalandır. Müstəntiqlər bu yalanı möhkəmləndirməyə çalışıblar. Prokurorluq əməkdaşları bu yalanı gətirib məhkəməyə təqdim edir. Məhkəmədə şahidlər gəlirlər müxtəlif instansiyalardan, yalançılıqda iştirak edirlər. Və indi bu məhkəmə bu yalan prosesdə özünü obyektiv bir hakim kimi göstərməyə çalışır. Halbuki onlar da bu yalan maşınının bir hissəsinə çeviriblər uzun illərdir. 55-min maliyyəti budur və ölkədə 100-ə qədər hazırda siyasi məhbus olduğunu nəzərə alsaq, bir adama bu qədər yalancı düşürsə, gör o 100-ə qədər adamın həbsdə saxlamaq üçün nə qədər məmur, faktiki olaraq bu rejimin bütün hüquq mühafizə orqanlarının əməkdaşları yalan içindədirlər, yalana məcburdurlar, yalana məhkumdurlar. Bu sistem dəyişməlidir. 3 naziri, 5 naziri oradan çıxar, bura təyinirə, bununla vəziyyət dəyişməyəcək. Yalan mexanizmində son qoyulmalıdır, zorakılığa, repressiyaya son qoyulmalıdır və mən inanıram ki, cəmiyyətimizin birgə səyləri ilə siyasi təşkilatlarımızın, vətəndaşlarımızın, vəkillərimizin, hüquq müdafiəçilərimizin, bütün fədakar insanların birgə səyi ilə biz bu yalan mexanizmini dayandıra biləcəyik inşallah. O məhkəməsi əvvəlcədən məlumdur ki, siyasi bir məhkəmədir, bu siyasi bir prosesdir. Azad Həsənov törətdiyi hansısa cinayət əməlinə görə yox. Məhz Xusarat Partiyasının üzvü olduğu üçün, məhz bugünkü hakimiyyəti tənqid etdiyi üçün bloger fəaliyyətinə görə həbs olunur və məhkəmə prosesinin gedişində bir daha sübut olunur ki, onun heç bir günahı yoxdur. Hakimiyyət nəyə görəsə bu məhkəmə prosesini uzadır və artıq neçə aydır ki, bu məhkəmə prosesi davam edir və günahsız olaraq Azad Həsənov həbsdə qalmaqda davam edir. Biz sona dək Azad Həsənovun və bütün siyasi məhbusların azadlığa buraxılması üçün bütün hüquqi prosedurlardan, siyasi prosedurlardan istifadə edib həm Azad Həsənovun, həm də digər siyasi məhbusların azadlığa çıxması uğrunda mübarizəmizi davam etdirəcəyik. Azad Həsənov heç şübhəsiz ki, siyasi məhbusdur. İndi məhkəmədə iştirak etdik. Düz bir epizodla məndə tam təsirat yaratmır, amma elə təkcə mənim iştirak elədiyim bu epizodda polisin öz başınalığı, qanunsuz hərəkətləri aydın oldu. Azad Həsənov adam oğurluğu kimi həbs olunub, ailəsinə məlumat verilməyib. Biz bildirik ki, Azad Həsənov xəstə atasına baş çəkmək üçün gəlmişdi və təkcə Azad Həsənovun nümunəsi iki mühüm faktorun altını cızır. Biri ondan ibarətdir ki, Azərbaycan hökuməti belə bir təbliğat başlamışdı ki, güya mühacirlər qayıtsın, onlar üçün normal burada şərait yaranacaq. Mühacir qayıdıb. Azad Həsənov mühacir idi, amma o atasının ağır xəstəliyini nəzərə alaraq gəlib evinə. Haqqında heç bir cinayət işi yoxdur, amma onu qəflətən oğurluyurlar, sonra deməli ona qarşı qurama cinayət işi yaradırlar. Bu, bütün mühacirlərə verilmiş negativ bir siqnaldır. Bir tərəfdən təbliğat aparırlar ki, güya Azərbaycana onlar sərbəst şəkildə qayıda bilərlər. O, bir tərəfdən isə qayıtmış mühaciri bu şəkildə şərləyib həbs edirlər. İkincisi isə son vaxtlar hakimiyyət məhkəmə islahatı haqqında müəyyən kampaniya aparır ki, güya məhkəmə islahatı var. Bu məhkəmə də digər siyasi məhbus məhkəmələri kimi sübut edir ki, məhkəmələr bu gündə Azərbaycanda arabanın 5-ci təkəri funksiyasını yerinə yetirir. Polis hansı qərarı verirsə, məhkəmələr o qərarı təsdiq etmək məcburiyyətindədir. Baxın, məhkəmənin verdiyi sorğulara əməl eləyən yoxdur, kimisə çağırtdırıb burada danışdıra bilmir, polislə bağlı xüsusi qərarda çıxarda bilmir. Bütövlükdə ölkə hələ də polis dövləti olaraq qalır və bu ölkədə hələlik məhkəmə hakimiyyətindən danışmaq mümkün deyil. Azad Həsənov isə müdafiəmiz davam edəcək. Sağ olun.